Mövzumuz, tekrar edirəm, mövzumuz bizim trigonometriya edirəm. Törəmədir. Funksiyanın törəməsi, törəmənin həndəsi mənası. Törəmənin həndəsi mənası. Ondan danışacağıq. Deməli, funksiyanın törəməsi əvvəlcə törəmənin tərifi belədir ki, düzləşdirmə isbat bilmək istəyən şagirdlər üçün törəmənin tərifi də maraqlı olmalıdır. Funksiya artımının arqument artımına olan nisbəti limitinə funksiyanın törəməsi deyilir. Yəni, burada yazırsan ki, limit delta x artımdır da. X-in artımıdır. Delta x yaxınlaşır sıfıra. Funksiya artımının arqument artımına olan nisbəti. Yəni, bunu belə deyək də, funksiya artımını fx minus x0 bölünsün delta x bərabərdir bu f' x-ə. Funksiyanın törəməsini f' və ya df bölünsün dx və ya belə, yəni belə işarə edirlər. Burada d diferensialı görsədir. Yəni funksiyanın diferensialı, törəməsinin varlığını. Biz əvvəlcə birinci danışaq məşhur funksiyaların törəmələrindən və ya məşhur funksiyaların törəmələrindən danışmamışdan qabaq birinci növbədə funksiyanın, və hamınız keçmişsiniz deyə biraz daha tez-tez danışacağıq bunları. Birincisi, cəmin və fərqin törəməsi. Bundan danışaq. Cəmin və fərqin törəməsi. Cəmin və fərqin törəməsi, bax, düsturunu yazırsan özünə. U plus V-nin törəməsi, cəmin törəməsi törəmələr cəminə bərabərdir. Həmçinin fərqin törəməsi törəmələr fərqinə bərabərdir. U iştirik çıxılsın V iştirik. Belədir. Sonra ikincisi gəlir bizdə hasilin törəməsi. Hasilin törəməsi. Düsturunu hamı bilməlidir. U vurulsun V-nin törəməsi. U iştirik V hamınızın bildiyi məşhur düstur. U iştirik V üstünə gəlsin V iştirik U. Bu da məşhur bizim hasilin törəmə düsturudur. Bir də qalır üçüncüsü nisbətin törəməsi yazırsan. Nisbətin törəməsi. Nisbətin törəməsi U bölünsün V-nin törəməsi. U iştirik V çıxılsın V iştirik U bölünsün V-nin kvadratı. Və bu da bizdə nisbətin törəməsi. Nisbətin törəməsi. Ondan sonra gələcək bizdə hansı ki məşhur funksiyaların törəmələri. Məşhur funksiyaların törəmələri tapılması gələcək. Bir, özümüzə qeyd edəcək ki, sabitin törəməsi. Sabit ədədin törəməsi. Sabit ədədin törəməsi sıfırdır. Yəni, nəzərə alsaq ki, C ədədi bir sabitdir. C-nin törəməsi eləyər 0. Məsələn, 5-in törəməsi 0. Mənfi 3-ün törəməsi 0. Nə bilim, sinus 5-in törəməsi sabit ədəddir də, törəməsi 0. Sonra, məsələn, ln 3-ün törəməsi sabit ədəddir də, törəməsi 0. Məsələn, loqaritma 8 əsasdan 3-ün törəməsi sabit ədəddir də, törəməsi 0. Yəni, sabit ədədin törəməsi 0-a bərabərdir. Bunu biləsin. İkinci gələcək bizdə hansı ki ikincini belə deyək də y bərabərdir kx funksiyasının törəməsi. Y-in törəməsi, yəni kx-in törəməsi. Kx-in törəməsi elə k-ya bərabərdir. Məsələn, 5x-in törəməsi 5-ə bərabərdir. Sabit ədədi limitdə, inteqralda, törəmədə hər üçündə çölə atırsan. 3x-in törəməsi 3-ə bərabərdir. Nə bilim, sənə deyim, mənfi 5x-in törəməsi mənfi 5-ə bərabərdir. Sonra sənə deyim, məsələn, 2-də 1x-in törəməsi 2-də 1-ə bərabərdir. X-in törəməsi burada getdi. Sonra gəlir bizdə x üstü ən məşhuru budur da qüvvət funksiyasının törəməsi. X üstü n-in törəməsi. Üstündəki qabağa gəlir, bir vahid azalır. X üstündə n çıx 1. Özünü qüvvət funksiyaları kimi aparan funksiyaların hamısında da belə olur. Məsələn, x kubunun törəməsi. 3 gəlir qabağa, bir vahid azalır. 3x kvadrat.
2 dənə x üstü 5'in törəməsi. 5 gəlir dəyir qabağa, bir vahid azalır. Olur 10 x üstündə 4. Məsələn, tutaq ki, ax kvadratının törəməsi a dediyimiz bir parametrdir. 2 gəlir qabağa, bir vahid azalır. 2 dənə ax. Nə bilim, x üstündə məsələn kökdə 3'ün törəməsi. Qardaş, üstündə ədəd var, qüvvət funksiyasıdır. Ədəd gəlir qabağa, bir vahid nə olur? Azalır. Üstündəki gəlir qabağa, bir vahid azalır. Olur belə. Məsələn, tutaq ki, ln 3x'in kvadratı. Tutaq ki, həmin bu mürəkkəb funksiyaya aiddir. Bunu mürəkkəb funksiyada danışacağıq. Bunu mürəkkəb funksiyada danışacağıq. Mürəkkəb funksiyalarının tapılması. İndi buranı təmizləyək. Bax, bu x üstü e-nin törəməsini dedik sənə. Sonra gəlir məsələn, ən məşhurlardan kök altında x. Kök altında x-in törəməsi. Kök altında x-i yazarsan x üstündə 2'də 1 kimi. Üstündəki qabağa gəlir. 2'də 1 gəlir, bir vahid azalır. Yəni sadədə üstündəki gəlir qabağa, bir vahid azalır. Bu da olur 1 bölünsün 2 kök altında x. Ən məşhurlardandır ki, biz bunu nə etməliyik? Əzbərə bilməliyik. Əzbərə bilməliyik. Məsələn, əzbərə biləcəklərimizdən biri də 1 bölü x-in törəməsidir. 1 bölü x, x üstündə mənfi 1 deməkdir. Törəməsini tapanda üstündəki gəlir qabağa, bir vahid azalır. Olur mənfi 2. Yəni, mənfi 1 bölü x kvadrat. 1 bölü x-in törəməsi mənfi 1 bölü x kvadrat. Sonra növbəti gəlir, qüvvət funksiyasından danışdıq. Üstü funksiyanın törəməsi. A üstündə x-in törəməsi. A üstündə x ln a. Məsələn, 3 üstündə x-in törəməsi. 3 üstündə x ln 3. Nə bilim, 5 üstündə x-in törəməsi. Və ya 2'də 1 üstündə x-in törəməsi. 2'də 1 üstündə x vurulsun ln 2'də 1. ln 2'də 1. Mesela 5 üstündə x-in törəməsi. 5 üstündə x ln 5. Ümid edirəm xatırlayırsınız da bunların hamısını. Xatırlayırsınız hamısını. Sonra gəlir y üstündə x-in törəməsi. Y üstü x-in törəməsi ilə y üstündə x. Sonra məsələn y üstündə x. Yəni əslində bu da üstü funksiya kimidir. Y üstündə x ln y'dir. Ln y bilirsiniz ki 1'dir. Ona görə y üstündə x qalır. Ya bundandır da eyni şeydir. Ln y'dir. Ona görə 1 qalır da burada. Sonra gəlir loqaritma a əsasdan x-in törəməsi. Loqaritma a əsasdan x-in törəməsi 1 bölünsün x ln a-dır. Məsələn, loqaritma 5 əsasdan x-in törəməsi. Burada eləyəcək. Burada eləyəcək. 1 bölünsün. 1 bölünsün. Nə eləyəcək? 1 bölünsün x ln 5. 1 bölünsün x ln 5. Bu məşhur funksiyalardan bizim törəmələrimiz. İndi məşhur funksiyalardan törəmələri davam edirik. Məşhur funksiyalardan törəmələri davam edirik. Tutaq ki, loqaritmanı dedik. Sonra gəlir trigonometriyanın. Trigonometriyanın hamısını deyək. 1. Sinus x-in törəməsi. Hamı bilir ki, kosinus x. Kosinus x. 2. Kosinus x-in törəməsi. Mənfi sinus x. 3. Məsələn, sinus kvadratı x-in törəməsi. Sinus 2x. 4. Kosinus kvadratı x-in törəməsi. Mənfi sinus 2x. 5. Tangens x-in törəməsi. Tangensin məxrəcində nə yerləşir? 1 bölünsün kosinus kvadratı x. 6. Kotangens x-in törəməsi. Mənfi 1 böl sinus kvadratı x. 7. Arc sinus x-in törəməsi. Arc sinus x-in törəməsi 1 bölünsün kök altında 1 minus x kvadrat. Buna ait suallarımız test toplusunda yoxdur. Buna ait suallar yoxdur. Amma imtihana gedirik. Hər halükarda bilmək lazımdır.
Hər halükarda bilmək lazımdır. Mən sizə elə özümdən misal gətirim. Siz də biləsiniz. Bax, xatırlayırıq ki, illər öncə bundan kvartillər var da. Elə orta məktəb proqramında da var. Bizdə test toplusunda və ya heç bir sınavda sual olmadığı üçün izah eləmirik. Kvartil falan. Yəni ən asan bir şeylərdir də. Yadıma gəlir ki, 2019-da biz MİQ verəndə mən 50 min dəfə qabağıma çıxıb heç baxmamışam ona. Heç ümumiyyətlə unutmuşam. İmtahanda qabağıma çıxıb oturub fikirləşirəm və ona mənim kvartil nə olan sualdır ki? 30 saniyə həll eləyəcəyimiz suala mən 3-4 dəqiqə vaxt sərf eləmişəm onu çıxardıb dərk edənə qədər. Ona görə hələ biz müəllimik, yenə də onun yollarını, yəni belə deyək də, ilişəndə hardansa çıxardırıq və ya ancaq işimiz riyaziyyatdır. Bizdə isə burada arc kosunusun, arc sinusun törəməsi nədir? Hamı bilməlidir. Mənfi 1 bölünsün kök altında 1 minus x kvadrat. 9. Arctangens x'in törəməsi. Arctangens x'in törəməsi 1 bölünsün 1 plus x kvadratıdır. 10. Arckotangens x'in törəməsi. Hamınız qeyd eləyin və öyrənin. Arckotangens x'in törəməsi. Mənfi 1 bölünsün 1 plus x kvadrat. Və bunlar törəmələrdir. Bunlar burada trigonometriya olan hissəsi idi törəmələrin. Bir dənə qalır sənə burada öyrədəcəyimiz əsas məsələ mürəkkəb funksiyanın törəməsidir. Mürəkkəb funksiyanın törəməsidir. Bir dənə burada diqqətli olsan, məsələ qutarı gedir. Yəni, hər zaman içərdəkinin törəməsinə vurursan. Məsələn, normalda bura bax, tutaq ki, y üstü x-in törəməsi, törəmə cədvəlindən bildin ki, elə y üstündə x-dir. Amma sənə y üstündə 2x verilərsə, bunun törəməsi. Yazırsan y üstündə 2x, bir də vurursan, buradakı, bu üstündəki funksiya hansısa onun törəməsinə vurursan. 2x-in törəməsinə. Yəni, o eləyir 2 dənə y üstündə 2x. Məsələn, y üstündə 2x yazdım. Neyini? Məsələn, tutaq ki, mən kök altında x kvadratı minus 1 yazıram. Bunun törəməsini tapmaq istəyirəm. Törəmə cədvəlindən bilirəm ki, kök altında x-in törəməsi 1 bölünsün 2 kök altında x-dir. Onda kök altında x kvadratı minus 1-in törəməsi 1 bölünsün 2 dənə x kvadratı minus 1, bir də içərdəkinin törəməsinə vurursan. İçərdəki də budur. X kvadratı minus 1, onun törəməsinə vurursan. X kvadratı minus 1-in törəməsinə vurursan. X kvadratı minus 1-in də törəməsi eləyər bizdə 2x. Bölünsün 2 dənə kök altında x kvadratı minus 1. Buradan 2-lər gedir, qalır bu. X bölünsün kök altında x kvadratı çıxılsın 1. Bir dənə burada bizim üçün bir balaca qaranlıq qala bilər. Nə? Təkrar edirəm. Mürəkkəb funksiyanın törəməsi. Mürəkkəb funksiyanın törəməsi. Ona da öyrəşmək lazımdır. Çünki mürəkkəb funksiyanın törəməsi ən çox istifadə olunan qaydalardandır. Məsələn, tutaq ki, fikir ver. Mən burada törəmə cədvəlində ln x-in törəməsi 1 bölünsün x-dir. Məsələn, sual var ki bizdə. Məsələn, kosinus x-in törəməsi. Kosinus x-in törəməsi mənfi sinus x-dir. İndi bizə sual verib, məsələn, kosinus 3x-in törəməsi. Kosinus 3x-in törəməsi mənfi sinus 3x, bir də vurulsun içərdəkinin törəməsi, yəni 3x-in törəməsi. O da eləyir 3. Mənfi 3 sinus 3x. Məsələn, indi qabağıma sual çıxıb. Ln kosinus 3x-in törəməsi. Qayda bilirsən axı, qardaş. Bilirsən ki, ln x-in törəməsi 1 bölü x-dir. Ln kosinus 3x-in törəməsi 1 bölü kosinus 3x. Bir də vurulsun içərdəkinin, yəni kosinus 3x-in törəməsi. Kosinus 3x-in törəməsi də budur. Mənfi 3 dənə sinus 3x bölünsün kosinus 3x. Sinus 3x'i kosinus 3x'e böləndə tangens 3x. Mənfi 3 dənə tangens 3x eləyir belə. Mürəkkəb funksiyanın törəməsinin tapılmasıdır. Bizdə indi topuldan suallarımıza baxaq. Ondan sonra keçək, dediyimiz kimi, keçək hara? Törəmənin həndəsi mənasında danışaq. Törəmənin həndəsi mənasında həmçinin danışaq.
Yəni topludan birinci suallarımıza baxaq. Ondan sonra törəmənin həndəsi mənasından da danışarıq. Topludan tutaq ki, ən çətinlik yaradacaq suallar hansılar olur? Ondan sonra. Onlara birinci baxım sonra. Funksiyaların törəməsini tapın. Qarışıq oradan buradan götürək də. Yəni fərqi yoxdur. Ardıcıl şəkildə geçsin. Və ardıcıl şəkildə bizi yormasın. Qarışıq oradan buradan götürək. Məsələn, tutaq ki, bu sualı götürək. Bu sualı götürək. Və bu sual fərqdir. Fərqin törəməsi törəmələr fərqidir. Sabit ədədin törəməsi sıfırdır. Bunu göndər sıfıra. 4 üstü x vurulsun 5 bölünsün elən 4. Uşaqlar, sabit ədədi limitdə, törəmədə, inteqralda, üçündə də çölə atırsınız. Baxın, 5 bölünsün elən 4 bir ədəddir. Onu açıb atırsınız çölə. İçəridə qalır, bunu çıxartdın çölə. İçəridə qalır 4 üstü x. Qayda bilirsənsə, a üstü x-in törəməsi a üstü x elən a-dır. 4 üstü x-in törəməsi 4 üstü x elən 4-dür. Çıxılsın. 2x kubunun törəməsi. Qardaş 3 gəlir qabağa dəyir. Olur 6 dənə x-in kvadratı. Buradan elən 4-lər gedir. Qalır 5 vurulsun 4 üstündə x. Çıxılsın 6x-in kvadratı. Deyir törəməni tap, yerinə 1 qoy. Törəməni tapdıq, yerinə 1 qoyaq. Olar 5 vurulsun 4. Çıxılsın 6. Bu da elədi 14. Oldu B variant. Yəni bizcə bu sabit ədədi nə etmək lazımdır? Limitdə, törəmədə, inteqralda sabit ədədi çölə atırsınız, unutmayın. Unutmayın ki, sabit ədədi çölə atmaq lazımdır. Tutaq ki, qarışıq şəkildə oradan buradan işləyək dedim də. Oradan buradan, oradan buradan. Gözlə bir dəqiqə, burada abituriyentlərin verdiyi suallardan işləyək. Məsələn, bizə verilən ən çox sual tipi harda olur? Oranı görsədək sizə. Tutaq ki, bizə verilir burada ən çox sual tiplərindən biri 58 nömrəli sual hər zaman verilir. 58 nömrəli sualın gəlin hesablanmasına baxaq. Bax, kök altında x görən kimi biz bilməliyik ki, kök altında x-in törəməsi 1 bölünsün 2 dənə kök altında x. Əvvəlcə sizə ona deyir ki, bu funksiyanın törəməsini tapmaq istəyirsiniz. Bu fərqin törəməsidir. Törəmələr fərqidir. Baxın, 3-ün törəməsi 0-dır. Yəni, bu getdi öz işinə. 3-ün törəməsi 0-dır. Bura getdi öz işinə. Yəni, yoxdur bura. Bura yoxdur. İndi keçirik bu birisi tərəfin törəməsini hesablamağa. Burada yaxşı olar ki, dostlar, yaxşı olar ki, x-i atasız içəri. Qalsın burada 3 dənə. X-i içəri atanda, kvadrata yüksəldib salırsan da, x-in kvadratı çıxılsın x üstündə 4. Və bunun da törəməsini hesablayırsan. Baxın, sabit ədəddir. Sabit ədədi limitdə, törəmədə, inteqralda çölə atırsınız. 3-ü atdınız çölə. Sanki 3 yoxdur burada. Kök altında bunun törəməsi. Kök altı x-in törəməsi 1 bölünsün 2 dənə özündən. Bir də hər zaman qulağında sırğa ilə. İçəridəkinin törəməsinə vurursan. İçəridəki x kvadratı minus x üstünə 4-dür. Bunun törəməsinə vurursan. Və beləliklə hesablamaların 3 vurulsun x kvadratı minus x üstü 4-ün törəməsi, x kvadratın törəməsi 2x-dir. X üstü 4-ün törəməsi 4x kubudur. Bölünsün 2 dənə. Buradan yenə də x-i çıxart çölə. Qalsın 1 minus x-in kvadratı. Buradan yuxarı ilə aşağıda x-sar aparsan, yuxarıdan buradan 2x-i çıxartsaq çölə. 2x vurulsun 3. 1 minus 2x-i çıxartdım burada. Qaldı 2 dənə x-in kvadratı. Bölünsün 2x kök altında 1 minus x kvadrat. 2x-lər gedir. 3 minus 6x kvadratı bölünsün kök altında x 2x-lər gedib də 1 minus x-in kvadratı. Oldu belə.
Yəni olur D variantı. Ümid eləyək ki, hamınız üçün təkrardır və hamınız təkrardan başa düşürsünüz söhbət nədən gedir. Tutaq ki, bu bölməyə bilmirəm, sonradan təkrar eləmişsinizmi? Hansı sual sizə qaranlıq qalıb deyə bilərsiniz. Məsələn, 109 nömrəli sual bizə hər zaman verilən suallardan biridir. Hər zaman verilən suallardan biridir. Amma şagird başa düşməlidir ki, anlamalıdır ki, nisbətin törəmə düsturu var da. Yəni bunu öyrənməlisən də. Bundan qaçış yoxdur. U iştirik V çıxılsın V iştirik U bölünsün V'nin kvadratı. Onda bunun törəməsini istəyirsənsə əgər, U iştirik V birincinin törəməsi vurulsun ikinci 1 minus Y üstü X. Çıxılsın ikincinin törəməsi vurulsun birinci. Bölünsün məxrəzdəkinin kvadratı 1 minus Y üstü X'in kvadratı. Və salam. Y üstü X plus 1'in törəməsi. Buraya elə Y üstü X eləyir. Açıb sadələşdirmək lazımdır. Y üstü X çıxılsın. Y üstündə 2X minus. Burada 1'in törəməsi 0'dır. Mənfi mənfiyə dəyir olur müsbət. Y üstü X'in törəməsi Y üstü X deyil. Oldu plus Y üstündə 2X plus Y üstündə X. Bölünsün 1 minus Y üstü X'in kvadratı. Bunlar gedir. Sürətdə elə bil ki, belə olur. 2 dənə Y üstü X bölünsün 1 minus Y üstü X'in kvadratı. Uşaqlar, X'i də verib elən 2. X'in yerinə elən 2 yazırsın. Elən 2 tanısın. Logaritma mövzusundan bilməlidir ki, şagird A üstü logaritma A əsasdan B, B-yə bərabərdir. Y üstü logaritma Y əsasdan 2 elə 2-yə bərabərdir. 2 vur 2. Burada elə 2-yə bərabərdir. Burada eləyir 1. Cavab eləyir burada nə eləyir? 8. Bu sual üçün cavabımız eləyir 8. Mən orada Y üstündə elin 2, 2 eləyir. 2, 2-yə vuranda 4 eləyir. Hə, sağ ol. Gördünüz. Bəli, Y üstündə elin 2 nə eləyir bizdə? Elə 2 eləyir. 2-ni də 2-yə vuranda bizdə eləyir 4. Türkçədir. Tutaq ki. Buna A-nın hansı ən kiçik tam qiymətində funksiyanın törəməsinin qiyməti OX oxundan yuxarıda yerləşir. Törəmə deyir də, birinci törəməni tap. Ondan sonra nə deyir şərtdə onu eləyərsin. Bu 3A var ha, buradakı bu 3A. Bu 3A sabit bir ədəddir. Sabit ədədi limitdə, törəmədə, integralda çölə atırsın. Attın çölə. Ln X'in törəməsi 1 bölü X. 1,5 X kvadratın törəməsi 2 gəlir qabağa, olur 3X. 12 X'in törəməsi 12. Törəmə budur. Adam indi sənə şərtdə yazıb ki, törəmənin qrafiki OX oxundan yuxarıda yerləşir. Yəni, yuxarıdadır. Törəmənin qrafiki OX oxundan yuxarıdadır. Hər necə qrafik. OX oxundan yuxarıdadırsa, deməli, necə qiymətlər alır? Müsbət qiymətlər alır. Müsbət qiymətlər alır. Hər tərəfi X-ə vursa, 3X kvadratı çıxılsın 12X. Üstünə gəlsin 3A böyüdü 0-dan. 3-ə bölsən, X kvadratı minus 4X üzərinə yazsın A böyüdü 0-dan. Deyir, A parametrinin hansı ən kiçik tam qiymətində törəmənin qrafiki OX oxundan yuxarıda yerləşir. Yuxarıda yerləşir. Yuxarıda yerləşirsə, onda, bu belə tapdıq da bunu. Bunun hər zaman 0-dan böyük olması üçün diskriminant nə olmalıdır? Mənfi. Diskriminant mənfi olmalı. B kvadratı 16 minus 4A. 0-dan kiçik olmalı. 4A böyüdü 16-dan. A böyüdü 4-dən. 4-dən böyük minimum nə olmalıdır? 5. A-nın hansı ən kiçik tam qiymətində 5. Təkrar edirəm. Törəməni tapdın. X-ə vurdum hər tərəfi. Oldu belə. Biraz da sadələşdirdim, oldu belə. Gəldim, yekun nəticə budur. Bura 0-dan böyük olmalıdır. 1 kvadrat 3 ədlinin OX oxundan yuxarıda yerləşməsi üçün, yəni X oxunu kəsməməsi üçün onun diskriminantı nə olmalıdır? 0-dan kiçik olmalıdır.
Çünki siz keçmisiniz. Diskriminant sıfırdan böyük olanda 2 nöqtədə kəsir. Diskriminant sıfıra bərabər olanda 1 nöqtədə kəsir. Diskriminant sıfırdan kiçik olanda isə kəsmir. Ya yuxarıdadır ya aşağıda. Yuxarıdadır. Burada diskriminantı sıfırdan kiçik eləyir. Onu belə. Tutaq ki, belə bir sual var burada. 113 nömrəli sual. Funksiyanın törəməsini, bax, sonradan test toplusuna sonradan əlavə olunan suallardan biridir. Yazıb ki, funksiyanın törəməsinin bu nöqtədəki qiymətini hesablayın. Yəni, yeni sual gedir və bu. 2025-də test toplusu yenilənəndə əlavə olunur bu sual. Törəməsinin deyir, x0 bərabərdir 2-də 1 nöqtəsində qiymətini hesablayın. Törəməsi. Bu fərqdir. Başdan ayağa görürsünüz ki, fərq. Fərqin törəməsi törəmələr fərqidir. Mənfi 1 bölü x-in törəməsi. Çıxılsın. 1 bölünsün 2 dənə x kvadratın törəməsi. Çıxılsın. 1 bölünsün 3 dənə x kubunun törəməsi. Çıxılsın. 1 bölünsün 9 dənə x 9-un törəməsi. Deməli, ay yoldaşlar, biz bilirik ki, bayaq da özümüz üçün çıxartdıq ki, 1 bölü x-in törəməsi nə idi uşaqlar? Bayaq çıxartdıq. Hə? 1 bölü x-in törəməsi. Nəfər desin də. Mənfi 1 bölü x kvadratı. Mənfi 1 bölünsün x-in. Bəli, mənfi 1 bölü x kvadrat. Yəni, uşaqlar, ilişdiniz burada, problem yoxdur da. Bunu yazdınız x üstündə mənfi 1. Törəməsini tapmazsan. Mənfi 1 gəlir qabağa. 1 vaid azalır. Oldu mənfi 1 bölü x kvadrat. Lap yaxşı. Mənfi mənfiyə dəyər olur müsbət. 1 bölü x kvadrat. Gəlin indi baxaq. 1 bölünsün 2x kvadratın törəməsi neydir? Sabit ədədi atırsınız çölə. İçəridə qalır x üstündə mənfi 2-nin törəməsi. Üstündəki qabağa gəlir. 1 vaid azalır. Üstündəki qabağa gəlir. 1 vaid azalır. Olur 1 bölü x kubu. Mənfi mənfidir. 1 bölü x kubu. Aha. İndi gəlin bunun törəməsini tapalım. 1 bölünsün 3x kubunun törəməsi. Baxın, 3'də 1'i atırsınız çölə. Sabit ədəd attınız çölə. Burada qaldı x üstü mənfi 3'ün törəməsi. Üstündəki qabağa gəlir. Mənfi 3 gəlir qabağa, dəyir buna. Olur mənfi 1 vaid azalır da. Mənfi 1 bölü x üstü 4. 1 vaid azalır. Mənfi mənfiyə dəyir olur 1 bölü x üstü 4. Uşaqlar, bu sonuncusu nə eləyəcək? Bu. Analoji deyim də. 1 bölü 10. 1 bölü x üstü 10. 1 bölü x üstündə 10 elədi. Lap yaxşı. Gəldim bura qədər. Törəməsinin x0 bərabərdir 2-də 1 nöqtəsində qiymətini sorur. Törəməni tapmışsan da törəmə budur. İndi x0'a 2'də 1 ver də. 1 bölünsün 2'də 1'in kvadratı. 1 böl 4'də 1. 1 böl 8'də 1. 1 böl 16'da 1. Nöqtələr, nöqtələr. 1 böl 2 üstündə 10'da bilirsiniz də mini 24 edir. Aha, 1'i 4'də 1'ə böləndə 4. 1'i 8'də 1'ə böləndə 8. 1'i 16'da 1'ə böləndə 16. Nöqtələr mini 24. Zaten abituriyentin başı olmalıdır da onsuz da bu sualı yazmaz. Başı varsa, bura qədər gəlib çıxa bilibsə, deməli oxuyan adamdır da bunun arxasını da apara bilər. Bu necə silsilədir bu? Ədədi silsilədir də. 4, 8, 16, 1024 ədədi silsilədir. Yoxsa həndəsidir? Həndəsi. Həndəsi silsilədir. 2'yə vurula gedir. 2'yə vurula gedirsə, həndəsi silsilənin cəm düsturu. B1 vurulsun. Q üstündə n çıxılsın. Q üstündə n çıxılsın 1. Bölünsün. Q çıxılsın 1. Bəzi uşaqdan məsələn məsuliyyətsiz adamdan həndəsi sən düsturunu soruşsan baxır üzvə. Onunla davam eləmək olmur. Amma məsuliyyətli adam bunu bilir, düsturu bilir. Kimsə də bilmirsə, gözündən qaçıb, getsin öyrənsin. Amma bu imtahan ərəfəsində, bu həftədə mən uşaqlara kiməsə sual verdim, uşaqlar bağışlayın, mən orada sizə motivasiya verməyəcəm. Orada bütün motivasiyanızı yerlə söyləyəcəm. Yəni, məsələn, kiməsə sual verirsən, ədədi silsiləni düsturu bilmirsə,
və bu adam bazar günü imtahana gedirsə və ya məsələn tangent x-in törəməsini deyirsən, bilmirsə və bazar günü imtahana gedirsə, bundan qorxunc bir şey yoxdur. Bu adam qorxulu adam. Yəni səhər gedib yazmayacaq və yazmayanda da hay həşirə düşəcək. Hay mən ikinci şansa hazırlaşıram. Mənim müəllimim yaxşı olmadı və ya mənə düzgün istiqamət verilmədi və s. və ilaxır. İğrənc bəhanələr. Heç kimə lazım olmayan, həyatda heç nəyə lazım olmayan bəhanələr. Mən sürüşdürdüm, mən nə bilim belə oldu, stressləndim, ürəyim getdi. Ay nə bilim valeriyan atdım, belə oldu. Və belə şeylər heç kimə lazım deyil. Belə bəhanələri yığışdırmaq lazımdır həyatımızda. Düsturları bilmək lazımdır. Baxın, mən bu həftələr arasında aşkar eləsəm ki, primitiv suallarda kimlərin ki, düsturlara cavab vermədi, mən də inciməsin. Yəni o uşağa mən motivasiya verməyəcəm. Yerlə sürüyəcəm onu. İstir motivasiyadan düşdün, istir nə olur olsun. Hə, yeri gəlmişkən dedim ki, bəzən aşkar edirəm ki, məsələn, həndəs sistəmin düsturunu bilmir şagird, mən ona nədən danışıram? Bax, bu boyda ifadə işləmişik. Həndəs sistəmin düsturunu bilmir. Neyse burada B1'i vurdun. 4. Q üstünde n çıxılsın 1. Q'muz burada bizim 2'dir. Burada neçə dənə hədd var? Neçə hədd var görmüşdün də? 2, 3, 4, hara kimi? 10'a kimi. 2'dən 10'a kimi neçə dənə hədd var? Ya uşaqlar. 2'dən 10'a kimi. 9 dənəydi. 9 dənə. Elə deyil ki. Elə deyil. 1'dən 10'a kimi 10 dənədirsə, 2'dən 10'a kimi də 9 dənə. 2 üstü 9 çıxılsın 1 bölünsün 2 çıxılsın 1. Vəsam 2'dən 1 çıxdın 1. Burada oldu 4. 2 üstündə 9 çıxılsın 1. 2 üstündə 9 nə qədərdir? 512'dir. 512'dən 1 çıxırsan 511. 4'ü vur 511'e olsun cavab. Dostlar bu məsələn test topusuna yeni əlavə olunan suallardan ona görə biz də bunu sizə izah elədik. Yeni əlavə olunan suallardan. Yaşayın. Sonra burada bizim yəni bu il çərçivəsində əlavə olunan suallardan biri bunlar məsələn tutaq ki bax keçən il yox idi də, yəni bu il məsələn əlavə olunan suallardan biri tutaq ki hansılar əlavə olunur, bunlardan danışaq hələlik. Bunun funksiyanın törəməsinin ən böyük qiyməti 22-yə bərabərdir. Törəmənin ən böyük qiyməti. Törəmədir. Cəmin törəməsi törəmələr cəmidir. Dərhal törəmələr cəmi elədir. 19'un törəməsi getdi 0'a. Bunun adını da çəkmə. 5'i atırsan çölə. Sənin əgər bilgin varsa, kosinus kvadratı x-in törəməsi nə idi uşaqlar? Kosinus kvadratı x-in törəməsi necə idi? Mənfi 2 sinus x. Mənfi 2 sinus 2x yoksa sinus 2x? Yok sinüs. Sinus. Sinüs 2x. Ona göre burada deyirlər ki balığı ver mənə. Nə ver? Nə misal var? Qəşəng misal. Deyir ki balıq tutmağı öyrə. Düzdür. Onda gəl sənə balıq tutmağı öyrədək. Üstündə ədəd olanların hamısında ədəd gəlir qabağa. Bir vahid azalır. Ha gördün? 2 gəldi qabağa. Bir vahid azaldı oldu kosinus x. Bir də vurursan kosinus x-in törəməsi. Və salam da yəni içəridəki bu kosinusun kvadratıdır da. Yəni bir də içəridəkin törəməsinə vurursun. Kosinusun törəməsi də mənfi sinus x edir. Olur mənfi 2 kosinus x sinus x. Bir də 2 kosinus x sinus x bizdə sinus 2x'dir. Olur mənfi sinus 2x. Bəli. Mənfi sinus 2x. Buna gücü olmayanlar məcbur əzbərləməlidir. Gücü olmayanlar məcbur əzbərləməlidir. Təkrar edirəm. Bax, bunu da sizə də demişəm ki, öz abituriyent dönəmindən bilirəm ki, mən məsələn bunu belə yazırdım. Bu qüvvəti hələm-mələm, yəni bunu tuta bilmirdim də. Qabağa gəlir, bir vahid azalır, indi rahat deyə bilirəm. Amma onda yadıma gəlir ki, bunu belə yazırdım da. Təbii ki, müəllimsiz hazırlaşan bir şagird üçün belə yazmaq çox yaxşıdır. Və belə yazın. Bu bizim U-muzdur, bu da bizim V-imizdir. Kosinusun törəməsi, birincinin törəməsi vurulsun ikinci. Üstünə yensin, ikincinin törəməsi vurulsun birinci. Və beləcə nəticə eynidir. Nəticə eynidir. Neysə, 5'i atdıq çölə.
Kosinus kvadratı 3x minus 2'nin törəməsi. 5'i atmışam çölə. Kosinus kvadratı x'in törəməsi mənfi sinus 2x'dir. Mənfi sinus 2x, yəni bunu vursan 2'yə. 6x minus 4. Bir də vurulsun içəridəkinin törəməsini. Görürsünüz içəridə nə var? 3x minus 2. Onun törəməsi. Üzərinə gəlsin k. Olur mənfi 15 sinus 6x minus 4. Üzərinə gəlsin k. Deyir bunun ən böyük qiyməti 22'yə bərabərdir. Sə k'nı tapın. Ən böyük qiyməti. İndi uşaqlar gəldi bura kimi. Burada sinusa kosusa ən böyük ən kiçik biz nə verirdik buna? 1 Bir mənfi mənfi 1 verirsə. Düzdür? 1 mənfi 1 verirdi. Məsələn bura bax. Sənə sual versəm. Mənfi 15 sinus x üzərinə gəlsin 2. Bunun ən böyük qiymətini tap. Sinus x-ə nə verərsən? 1 verərsən yoxsa mənfi 1? Mənfi 1. Mənfi 1. Ay açar. Mənfi 1 verərsən ki, ən böyük qiyməti 17 deyəsən. İndi burada da bunun ən böyük qiyməti deyir 22'dir. Onda sinus x-ə nə verərsən? Mənfi 1. Mənfi 1 versən olar. 15 plus k bərabərdir 22'yə. K nəyə bərabərdir? 7'yə. K bərabərdir 7'yə. Düzdür mü? K'nın hansı qiymətdə funksiyanın törəməsinin ən böyük qiyməti 22. Tutardı 7. Törəmə tapmaq uşaqlar. Törəmə bizim üçün təkrar edirəm. Yeni mövzu deyil. Sadəcə təkrardan hansı sizlər tərəfi ilə vaxtı ikən verilib, həmin suallara baxıram. Məsələn bu sual. Yəni xatırlı yadımda belə qalıb ki, bu suallar verilib. Funksiyanın törəməsi cüt funksiyadır. Deməli şagirdin həm cüt funksiya anlayışı olmalıdır, həm də törəmə tapmaq bacarığı olmalıdır. İkisi bir ara. Bunun törəməsi, fərqin törəməsi törəmələr fərqidir. 4'ün törəməsi 7 sıfıra. A çıx 5 bir sabit ədəddir. Onu atıram çölə. Attım çölə. Sabit ədədi təkrar edirəm. Limitdə, törəmədə, inteqralda. Üçündə də çölə atırsın. X kubunun törəməsi. 3 gəlir qabağa bir vaydaz alır. Sıxılsın. A kvadrat çıx 9 sabit ədəddir. Atırsan çölə. X kvadratın törəməsi. 2x. İndi törəməsi cüt funksiyadır. Baxın, bura x kvadratıdır, cütdür. Bura x-dir, təkdir. İstəyirsən, törəmə budur, bax, törəmə budur. İstəyirsən bu cüt funksiya olsun. Onda tək yoxa çıxmalıdır. Təkin yoxa çıxması üçün A nə olacaq? 3 Müsbət mənfi 3. plus minus. Bəli, A-nın hansı müsbət qiymətində deyir? Cavab 3. Bitti, yetdi. Bitti. Hə. Başqa görüm, xatırlayın bir dənə. Görüm, sizlər tərəfindən vaxtı ikən hansı sual verilib. Məsələn, bəzi uşaqların çaşdığı sual tipidir. Ona görə izah edirəm. Verilir bəzən. Fx bərabərdir. X-in kvadratı üzərinə gəlsin x. Bu kök altında x. X üstündə 0,5. Ayrı-ayrı yaz. X üstündə 0,5. Üzərinə gəlsin. X bölünsün x üstündə 0,5. Böləndə üstlər çıxılır. Olacaq x üstündə 1,5. Olacaq x üstündə 0,5. Beləliklə törəməni tapmaq üçün cəmin törəməsi törəmələr cəmidir. X üstü 1,5'in törəməsi 1,5 x üstündə 0,5. X üstü 0,5'in törəməsi 0,5 x üstündə. Yəni kök altında x-dir də bunun törəməsi. 1 çıxırsan da üstündəki qabağa gəldi 1 çıxırsan. Mənfi 0,5. Bu da belə. F'4'ü tapın. X'in yerinə 4'ye yapışdır geçsin. 1,5 4'ün üstündə 0,5. 0,5 hamı bilir ki kök altında 4'tür. 0,5 vurulsun. X üstündən mənfi 0,5. Hamı bilir ki mənfi 1 bölünsün. Kök altında x deməkdir. Yəni kök altında 4. Və sonda 4'dən 2 çıxır hesabla. Vurdum buna. Elədi 3. Buradan da 2 çıxdı.
0,5'i də 2-yə bölürsən 0,25. Edir 3,25. Olur cavab. Ümid edək ki, törəmə tapmaq təkrar eləmiş olursunuz. Sonra burada başqa ciddi sual nə var? Başqa ciddi belə bir sual mən görmürəm təkrar üçün. Təkrar eləyə bilərsən, ha? Sən təkrar eləyə bilərsən. Sadəcə, məsələn, bura var. Sənin onsuz da trigonometriya anlayışın olmalıdır. Bunu görən kimi yapışdırmalısan. Sinus 4-cü dərəcədən 3x. Bu kosinus kvadratı 3x'in kvadratıdır. Bu da sinus kvadratı 3x'in kvadratıdır. Bir dəfə çıxırsan, bir dəfə də toplayırsan. Toplaması 1 eləyir onsuz da. Çıxması bura hamı bilir ki, düsturdur. Bura kosinus 6x'in düsturudur. Deyir bunun da törəməsi. Yəni uşaqlar, kosinus 4-cü dərəcədən x çıx sinus 4-cü dərəcədən x görəndə yapışdırın bura kosinus 2x'i. İndi burada kosinus 6x'dir. Bunun törəməsinin funksiyasının x0 bərabərdir pi bölü 36 nöqtəsində törəməsinin qiymətini tapın. Burada törəməsinin qiymətini soruşur. Burada törəməsinin qiymətini soruşur deyə kosinus 6x'in törəməsini tapacaqsınız. Kosinus 6x'in törəməsi mənfi 6 sinus 6x. Yəni kosinus 6x'in törəməsi belə deyək də mənfi 6 sinus 6x-də. Bildik də niyə? Çünki kosinus 6x'in törəməsi yazırsan mənfi sinus 6x. Bir də vurursan içəridəkin törəməsi. Yəni 6x'in törəməsi 6. İndi deyir pi bölü 36. Gətir qoydu yerdə. Mənfi sinus 6 vurulsun pi bölü 36. Bir də vurursan burada 6 yəni. Burada eləyir bunlar getdi. Mənfi sinus pi bölü 6. Əvvəldə də 6 var. Mənfi 6 dənə sinus pi bölü 6. Sinus pi bölü 6 30 dərəcə. Sinus 30 dərəcədə alır 2-də 1. Bu da bərabərdir mənfi 3. Mənfi. Onda məsələn törəməyə aid istəsəniz test toplusunda olmayan sizə maraqlı suallardan verə bilərik. Amma bəs edir. Bizə törəməyə aid onsuz da test toplusunda kifayət qədər sual var. Kifayət qədər sual var test toplusunda törəməyə aid. Yəni elə mövzu var ki, test toplusunda ona aid sual tipi azdır. Məsələn, xüsusən trigonometriyada ifadələrin ən böyük ən kiçik qiymətlərinin tapılması azdır. Məsələn, bu ln sinus 2x'in törəməsi. Ln sinus 2x'in törəməsini tapın. Burada hamı bilməli ki, ln x'in törəməsi 1 bölü x. Ln sinus 2x'in törəməsi 1 bölü sinus 2x. Bir də vurulsun sinus 2x'in törəməsi. Sinus 2x'in törəməsi. Sinus 2x'in törəməsini zaten sən şifaya bilməlisən ki 2 sinus üzr istəyirəm. 2 kosinus 2x. Bölünsün sinus 2x. Bildin də sinus 2x'in törəməsi kosinus 2x. Bir də vurursan içəridəkinin törəməsini 2'ye. Kosinus 2x'i sinus 2x'e bölürsən eləyir 2 dənə kotangens 2x. Və salam da qardaş. Gətir qoy yerinə pi bölü 12 yaz. Hesabla getsin. Hesabla getsin. Bu törəmənin hesablanması. Məsələn, mən çox istəyərəm ki, burada 130 dənə sual var. Siz niyə eləyəsiniz? Məsələn, tələbat ola da buna. Niyə eləyəsiniz? Götürüb, məsələn, sabaha işləyəsiniz. Ən azından 4 nəfər, 5 nəfər, 6 nəfər işləsə, sabah axşama da, yəni sabah axşama. Ki, törəmə mövzusunu işləmişəm müəllim. Bax, budur, suallarım da budur, filan suallarım var. Mən axşam valla, yəni demək olar ki, məndə axşamlar demək olar ki, vaxtım var da. Dərhal açıb, sizin hansı suallarınız var burada? Biz onlara təkrardan nə edə bilərik? Baxa bilərik. Biz onlara baxa bilərik. Məsələn, təkrar işləmək istəmirsən,
İşte veya təklifiniz varsa başqa, bax bu bazar günündə imtahan. Hansı bölmələrdə sıxıntılarınız varsa, onları yazın və mənə bildirin. Burada da indi mən yəni hər zaman sizi dinləyirəm də, yəni belə deyək də. Bildirin ki, məsələn, denən ki, müəllim, mənim tutaq ki, nə bilim, trigonometriyada mənim filan yerdə problem var. Trigonometri tənliyi həll edə bilmirəm və s. belə axı. Nəsə bildir. Çoxluq hansı yöndədirsə mən onun əlavə dərslərini salım. Elə eləyək ki, bu biz 100-ə gedən şagirdlərimiz ki var, onların qarşısı alınmasın. Yəni onların qarşısı alınmasın. İndi başa düşürəm, bizim dərslərimizdə hamısı onsuz da şagirdlərimiz 100 yazmır ki. Bizim dərslərimizdə məsələn adam 7 dənə düz yazır, qoşulur bir 12-13 dənə eləmək üçün qoşulur. Yəni mən ondan çox şey eləyə bilmirəm. Amma məsələn konkret olaraq 100-ə gedəcək şagirdlər ki var, onlar məsələn hansı nöqtələrdə problem yaşayırsınız? Onları bildirməlisiniz ki, biz onları aradan qaldıraq. Həmçinin digər şagirdlərdə də onsuz da dərsdir də, hamıya faydalıdır. Törəmənin həndəsi mənası toxunanın tənliyi. Və buradakı sualları bir-bir izah eləyəcəm. Törəmənin həndəsi mənası toxunanın tənliyi. Növbəti gündə böhran nöqtəsinə baxacağıq. Böhran nöqtəsi, bir də ondan sonraki böhran nöqtəsi, ekstremum nöqtəsi və s. və ilaxır. Törəmənin həndəsi mənası toxunanın tənliyi. Bax, bir dənə həndəsi mənasının tərifin belə deyək də, tərifin deməyək. Çox uzun danışmayaq. Belə eləyək. Bax, təsəvvür elə ki, bir funksiya verilir. Bir funksiya verilir. Belə bir funksiya verilir. Məsələn, tutaq ki, baba. Belə bir dənə əyri. Bu fx-dir. Bu funksiyadır. Fx-dir funksiyadır. Buna məsələn bir nöqtədə toxunan çəksən. Yəni buna bilirsiniz də müxtəlif nöqtələrdə müxtəlif toxunanlar çəkmək olar. Ona görə toxunma nöqtəsi deyirlər ha. Bu x0-a deyəcək toxunma nöqtəsi. Görürsünüz də toxunurlar, kəsişirlər. Buna sonsuz toxunanlar çəkmək olar, uşaqlar. Məsələn, belə bir dənə toxunan çəkə bilərəm, buna bax. Gördün, toxundu. Ona görə toxunma nöqtəsini xüsusi olaraq x0 adlandırırlar. Bu toxunan, baba bu düz xətt var ha. Buna deyirlər toxunan. Yəni bildiyin düz xəttdir də. Y bərabərdir kx plus b-dir. Yəni düz xətt nə olur ki? Kx plus b olmur. Düz xəttin x oxunu müsbət istiqaməti ilə əmələ gətirdiyi bucaq da olur. Bax, burada olur. Alfa. Məsələn, bura. Bir dənə bir şey bil ki, sən funksiyada bunu öyrənmirsən. Düz xəttin bucaq əmsalı, bax buna deyirlər k. Düz xəttin bucaq əmsalı. K bərabərdir tangens alfaya. Yəni, həmin düz xəttin x oxu ilə əmələ gətirdiyi bucağın tangensinə bərabərdir. K bərabərdir tangens alfaya. Bugün də törəmədə öyrənəcəyin bir dənə bir şey var ki, bu həmçinin bərabərdir. Hansı nöqtədə toxunursa, həmin nöqtədə funksiyanın törəməsinə. Funksiyanın törəməsinə bərabər. Toxunma nöqtəsindəki törəməsinə bərabərdir. Və salam. Yəni, budur məsələnin mahiyyəti. Məsələnin mahiyyəti budur. Məsələn, bizə sual verir. Ayolda, şimdi suala bax. Sual verir bizə. Belə bir funksiya verir. Belə bir funksiya verir. Və buna bir dənə toxunan çəkir. Məsələn də belə bir toxunan çəkir. Ya da ki, burada nə izah edirəm ki? Bura. Məsələnin mahiyyəti. Bu sual məsələn, sənə izah elədiyimin mahiyyətini bu sual tam olaraq açıqlayır. Fikir ver bir dənə. Funksiyanın və apsisi x0 olan nöqtədə ona çəkilmiş toxunanın qrafikləri verilib. Görürsünüz də? Bu bir toxunandır, düz xətdir. Və burada da belə bir funksiya var. Gəlib bir dənə nöqtədə x0-da toxunub. Görürsünüz? X0-da toxunub. Aha. Fx funksiyasının, bax funksiyanın törəməsinin x0 nöqtəsinin qiyməti.
Ay yoldaş, indi dedik də, törəmənin x0'daki qiyməti k-ya bərabərdir. O da tangent sayfaya bərabər. Bax, bu funksiyanın törəməsinin toxunma nöqtəsindəki törəməsi k-ya bərabər. Yəni k dediyimiz söhbət bu düz xəttdən gedir də. Bu düz xəttin k-sı. Hamı bilir ki, bu düz xətt koordinat başlanğıcından keçir deyə o y bərabərdir kx-dir. Və görürəm ki, -3 veriləndə 4 alınır. X-ə -3 veriləndə 4 alınır. Onda k bərabərdir -4 bölünsün 3. Və sonda -4 bölünsün qutardı getdi. Yəni səndən törəməni soruşmur. Törəmə k-ya bərabərdir və toxunma nöqtəsində. K-ya bərabərdir, qutardı getdi. Bax, mövzunun mənasını bu izah edir. Bizdə məsələn bax 2024 blok sualı bax buydu. Fikir ver, funksiyasının qrafikinə bu nöqtədə çəkilmiş toxunanın tənliyi. Bax, bura toxunandır. Bu toxunanda siz də görürsünüz ki, mənim kimi K7'dir. Toxunanda bucaq əmsalı 7'dir. K7'dir. Görün nə deyir? 5 nöqtəsində toxunun. Baba, təsəvvür elə bir dənə. Funksiyadır, buna 5 nöqtəsində toxunan çəkmirsən. 5'də. 5 nöqtəsində uşaqlar, bunlar hesab elə kəsişirlər həm də. Toxunma nöqtəsi həm də kəsişmə nöqtəsidir. Məsələn, bu 5'də nə alır? 5 verələm mi? 5 verəndə 32 alır. 5 verəndə toxunan 32 alırsa, deməli funksiya da 32 alır. Məsələn, f5 nəyə bərabərdir? 32. Bəs f'5 nəyə bərabərdir? Funksiyanın toxunma nöqtəsindəki törəməsi k-ya bərabərdir. Yəni 7'yə. 2024 blok sualı buydu. İndi bir də bizdə var ki, təbii ki, həmin toxunanın tənliyi var. Şagird özünə qeyd eləməlidir. Yazmalıdır. Toxunanın tənliyi. Hamınızdan keçmişik. Sadəcə məqsədimiz təkrar eləməkdir. Toxunanın tənliyi. Mən deyəndə sən də öz-özünə orada dedə. F' x0 vurulsun. X minus x0 üstünə yensin. Fx0. Bunu bilməmək biabırçılıq olar. Uşaqlar, eləməyin, etməyin, eləməyin. Blok həftəsi dalaşmıyor. Toxunanın tənliyi. Bu toxunanın tənliyidir. Bunu biləndən sonra, indi məsələn sual həll eləyəcəyik. Bunu biləndən sonra sənə lazım olacaq törəmə tapacaqsan. Sənə lazım olacaq funksiyada yerinə qoymaq tapacaqsan. İndi həll eləyəcəyik. Gəlin, ən rahat sualı deyim, sonra ən çətin suallara keçərik. Yəni, məqsədimiz burada indi bu dəqiqə ən çətin suallara baxmaq. Funksiyanın qrafikinə bu olan nöqtədə çəkilmiş toxunanın bucaq əmsalı. Təkrar eləyirəm, toxunanın bucaq əmsalı k-dır. K da funksiyanın törəməsidir. K funksiyanın törəməsidir verilmiş nöqtədə. Bunun törəməsini tapırsan. X kvadratı plus 7x'in törəməsi bizdə eləyəcək. 2x plus 7. Hansı nöqtədə? -4'də. -4 ver buna. Ne der mənfi? Sağ olar mı? Və son. Bu qədər sağdır. Bu qədər sağdır. Gəl burada əvvəlcə buna baxaq. Yox, bir dənə toxunanın tənliyi. Bir dənə bunlardan baxaq. Tələsməyək. Bir dənə bunlardan baxaq. Funksiyanın qrafikinə çəkilmiş toxunan absisokunu müsbət istiqaməti ilə əmələ gətirir. Bucağın sinusu kök üstü bölü 2'dir. Ay yoldaş, sinusu kök üstü bölü 2 verir. Bucaq da sənə deyir ki, birinci rubdur. Onda həmin bucaq neçə dərəcədir? 60 dərəcə. Çünki 60 dərəcəli bucağın sinusu kök üstü bölü 2'dir. Toxunma nöqtəsinin absisini tapın.
Bucaq varsa, toxunma varsa bir dənə bir şey bilirsən. K bərabərdir f ştirik x0, o da tangens alfa. Tangens 60 derece. Tarih etti de. Funksiyanın törəməsi, bunun törəməsi 2 kök altında 3x törəməsi budur. Bu bərabər tangens 60'a kök üstə. X bərabərdir 2'də 1. Yəni lap sualın tipini əzbərləyən də olsa, heç nə tutmursan, əzbərləsən ki, k bərabərdir f ştirik x, o da törəməyə. Məsələ tutar. Bir dənə toxunanın tənliyini yazaq. Toxunanın tənliyi görə harda var? Toxunan. Hə, bir dənə məsələn sual belə var. Bir də sual belə var. 2023'də blokka düşən sual. Funksiyanın qrafikinə çəkilmiş toxunan apsisokuna paraleldir. Toxunan apsisokuna paralel olanda neyinirdi ya uşaqlar? Apsisokuna Cos 0 olurdu. bəli. Toxunan apsisokuna paraleldirsə, deməli o sabit funksiyadır. Deməli sabit funksiyada da k nə olur? 0 olur. K 0 olmalıdır. Desə toxunan apsisokuna paraleldir, k 0. K'nı necə tapırlar? Törəmə. Bunun törəməsi 0'a bərabər eləməlidir. Bunun törəməsi mənfi x'in törəməsi mənfi 1. 5'in törəməsi getdi 0'a. 3 dənə ln x plus 2'nin törəməsi. 3'ü atırsam söylə. Ln x plus 2'nin törəməsi 1 bölünsün x plus 2 bərabərdir 0. Bitti. 3 bölünsün x plus 2 bərabərdir 1'ə. X bölü 2 bərabərdir 3'ə. X bərabərdir 1'ə. Toxunma nöqtəsini tapın. Bitti. Toxunan apsis oxuna paralelsə k 0'dır. K necə tapırlar? Törəməni tapırlar. Bu da tangens alfa bərabərdir. İndi burada bucaq yoxdur da. Burada yalandan tangens yazmanın mənası yox. Toxunanın tənliyi görsünüz. Baxın, sizə toxunanın tənliyi maraqlıdır. Toxunanın tənliyi belədir. F ştirik x0, x minus x0 üstünə yensin fx0. Bu toxunanın tənliyi. Toxunanın tənliyi yazan kimi şagird. Bu şagird görməlidir ki, buna nə lazımdır? Törəmə lazımdır. Törəməni tapacaq. Bunun törəməsini tapacaqsan. 2x sıxılsın 2. Bir dəfə x0'da törəmədə qoyursan bunu yerinə. Törəmədə. Burada yerinə qoyursan. Elir mənfi 2. Lap yaxşı. Bax bunu tapmısan. Mənfi 2. X minus x0. Yəni 0. Üstünə gəlinsin. Plus fx0. Bunu aparıb harda yerinə yazırsan? Funksiyada. Funksiyada yerinə yaz görə 2. Все. Mənfi 2x plus 2. Bax, bu da toxunanın tənliyi. Toxunanın tənliyi. Mən biraz tez-tez deyib gedirəm aşağılar. Bax, çünki təkrar edirik, məqsədimiz odur. Təkrar eləməkdir. Bunları keçmişik. Bax, bizə hər zaman verilən sual 29 olur. Və hər zaman verilən sual bu olur. Burada i bərabərdir 3x plus a. Bu bir düz xətdir. i bərabərdir 4x'in kvadratı minus 5x plus 9. Bu isə bir funksiyadır. Biri düz xətdir, təkrar edirəm. Biri funksiyadır. Yəni bu düz xətdir, yəni toxunandır. Toxunan düz xətt olurdu onsuz da. Bu toxunanın k'sı, yəni 3 funksiyanın nəyinə bərabərdir? Törəməsinə. Toxunanın k'sı funksiyanın törəməsi. Funksiyanın törəməsini tapırsan. 4x kvadratın törəməsi 2 gəlir qabağa 8x minus 5. 9'un törəməsi 0. 8x bərabərdir 8, x bərabərdir 1. Həmin tapdığımız 1 toxunma nöqtəsidir. Toxunma nöqtəsi, təkrar edirəm, bayaq da sizə göstərdim. Baxın, funksiyadır, bir də toxunma nöqtəsi var. Toxunma nöqtəsi kəsişmə nöqtəsidir həm də.
Bir onların kəsişmə nöqtəsidir. Bir də bunu alırsa, bu da onu alır. Bir də bunu yuxarıdakını alır. Bir verəndə. 3 plus A alır. Aşağıdakını alır. 4 minus 5 plus 9 alır. Onda A bərabərdir. 5 elədi, nə elədi? Bilməm, səhv hesablamamışam. Mənfi 1, 8, 80, bərabər. Bəli. Bərabər. Bax, bu sual hər zaman soruşur. Yenə deyirəm. Toxunanın düz xəttin funksiya ilə nə əlaqəsi var toxunanın? Toxunanın K-sı funksiyanın törəməsi. Toxunanın K-sı funksiyanın törəməsi. Əzbərlər rep kimi. O bir dənə Instagramda müəllim var. Əsir, fəsil, yesir, mesir. Bax o. Onu eləmə olar. Deməli, gəlin buna baxın. Bu da hər zaman verilən sual. Görək bizdən nə soruşulur? H-1'i tapın. Bizə hx funksiyası belə verilir. Hx funksiyası budur. Görürsünüz də hasildir də. Qardaş, hasilin törəməsi lazımdır sənə. Görsən, H-1. Bunun törəməsi lazımdır sənə. Hasilin törəməsi də U vurulsun V-nin törəməsini bilən şagird U-V, V-U. Onda biləcək ki, F-X vur J-X plus J-X vur F-X bərabərdir. Baxın, bu bir F-X dediğimiz bir funksiyadır. Ama J-X dediğimiz J-X düz xətdir. J-X toxunandır. F-X funksiyadır. Özdə sənə onu deyim ki, ay yoldaş, sən Kx plus B-ni tanıyırsan da, J-X'i tapa bilərsən də, Kx plus B deyil, Y oxunu kəsən nöqtə B-dir. B4. Aha, B4. Deməli, Y bərabərdir Kx plus 4. K-nı da tapa bilərsən də, tangensdir də, qardaş, tangens. Qarşıdakı katetin bitişik katete olan nisbəti. 4'ün 4'ə 1. Sadəcə kör buzaq deyən mənfi 1. Aha. Tapdım ben. Bakın. F'(x) 1 deyir. Bir qoy. H1'i tap. X'ların yerine 1 yaz. X'ların yerine göre 1 yaz. Göre bize ne lazımdır? X'ların yerine 1 yaz. Sənə lazımdır. F'(1) funksiyanın birdəki törəməsi. Bir toxunma nöqtəsidir. Funksiyanın törəməsi toxunanın K-sına bərabərdir. Funksiyanın törəməsi toxunanın K-sı. Funksiyanın törəməsi toxunanın K-sı. Funksiyanın birdəki törəməsi toxunanın K-sına mənfi 1'ə bərabər. Vurulsun J1. J1 deyirsə qardaş, bir qoyu görə yerinə 3. J'1. Bunun törəməsini tap. Bunun törəməsi 4'ün törəməsi getdi mənfi 1. Minus 1. Vurulsun F1. F1. Uşaqlar, 1'də bunlar kəsişir də. 1 bunların kəsişmə nöqtəsi deyil. F1 elə J1. Eyni şey deyil. Bir qoy elə yerinə. Eləyər 3. Tardı getdi. Mənfi al. Bunu başa düşməyən var. İzah eləyim. Burada qəşəng suallar var. Gəlib bunları işləyəsiniz. Bax, bir dəfə işləmirsən, nə olsun bir dəfə işləmirsən? Təkrardır da, fürsətdir də qardaş. 3 gündə vaxtın olsa, vaxtın var. İşləməlisin. Götür təkrar işlə. Yəni elə ən problemli sual hansını gözlə görsənir, ged ondan yapış. Gedin ondan yapışın. Gəlib burada başlama da bu birdən başlamağa yazmağa. Bir zaten bu nədir ki, yazıb ki,
Parabolasına çəkilən toxunan apsisxona paraleldir. Hə, törəməni tapdın 0. Apsisxona paraleldir. Törəməni tapdın 0. Toxunanın tənliyini yazın. Sadədir də, yəni yazma olar. Hansı gözlə problemli yaranır? İmenli həmin problemli suallara baxın. İmenli gözlə baxanda qorxu salan sual hansıdır, ona bax. Məsələn, bura bax. Fx funksiyasının x0 nöqtəsinə toxunan düz xətt apsisin mənfi istiqaməti 135 dərəcə bucağına gətirir. Bura 135'dir qardaş. Bu içəri tərəfinə qədərdir bura. 45 dərəcə. Sən də bilirsən axı. Bu bir düz xəttin, bu bir düz xəttdir də, bu düz xətt. Düz xəttin K'sı tangens alfaya bərabərdir. Tangens 45 dərəcədir də müsbət istiqamətlə, özdə ox olan istiqamətlə 45 dərəcədir. Yəni 1. Funksiyanın toxunanın K'sı funksiyanın törəməsinə bərabərdir. Funksiyanın törəməsi toxunanın K'sına bərabərdir. Funksiyanın törəməsi, baba. Görsünüz? Törəmə. Törəmə nəyə bərabərdir? K'ya. O da nə verir bizə? 1 plus 1 plus fx0. Fx0 görsən də qardaş funksiya x0'da nə alır? 4 alır da görsən. 4 plus 1 5. Bitti. Bu qədər. Bu qədər. Bunu bayaq dedim. Bundan dediyim yenə qabağa çıxır. Həmişə soruşulan sualdır. Ona görə həmişə soruşulan sual. Hansı qiymətində funksiyanın qrafikinə toxunur? Bu düz xəttdir. Yəni bu toxunandır. Bu isə funksiyadır. Bu isə funksiyadır. Toxunanın K'sı yəni ln 3 funksiyanın törəməsinə bərabərdir. Toxunanın K'sı funksiyanın törəməsinə bərabərdir. O əsil fəsil kimi mən də əzbərlədirəm. Yəni başa düşməyənin məcbur barışmır variant yoxdur. Toxunanın K'sı funksiyanın törəməsi və salam. Bunun törəməsi 3 üstü x'in törəməsi. Hamı bilir ki a üstü x'in törəməsi a üstü x ln a'dır. 3 üstü x'in törəməsi 3 üstündə x ln 3'dür. ln 3'lər getdi. 3 üstü x 1'ə bərabərdir. X nəyə bərabərdir? 0'a. Təkrar edirəm. 0 nöqtəsi toxunma nöqtəsidir. Toxunma nöqtəsi kəsişmə nöqtəsi sayılır. 0'da bunu alırsa bu da onu alır. 0'da bunu alır. X'ə 0 ver görək 2a. 0'da bunu alır. 8. A bərabərdir 4. Toxunma nöqtəsi kəsişmə nöqtəsi sayılır. Toxunanın K'sı funksiyanın törəməsi. Belə başım şişdi. Məsələn, bura bax. Həm sənin funksiya biliyini götürür. Yazıb ki, B-nin hansı qiymətində funksiyanın qrafikinə bu nöqtədə çəkilmiş toxunan yəqin ki, kx plus b-də, yəni toxunan bu düz xəttə paralel olar. İki düz xəttin paralellik şərtini biz bilirik. Hamı bilir. Paralel olması üçün iki düz xəttin K1, K2 bərabər olmalıdır. Onda bunlar bir-birinə paralel olması üçün bunun K'sı mənfi 3'də, bunun da K'sı mənfi 3 olmalıdır. Toxunanın K'sı funksiyanın törəməsinə bərabərdir. Təkrar edirəm. Toxunanın K'sı, yəni mənfi 3 bu funksiyanın törəməsinə bərabərdir. Bunun törəməsi 2x plus b bərabərdir mənfi 3'ə. Hansı nöqtədə? Hansı nöqtə idi? Mənfi 4'də. Mənfi 4 qoyuyorum. Mənfi 8 plus b bərabərdir mənfi 3'ə. B bərabərdir nəyə? 5'ə. B bərabərdir 5'ə. Uşaqlar, bugünkü təkrar dərsimiz bu qədər. Gecəniz xeyrə. Gecəniz xeyrə qalsın müəllim. Sağ olun müəllim. Sağ olun. Sağ olun müəllim.
Sağ olun. Sağ olun.